İqtisadi islahatlar sahəsində əldə olunan nailiyyət və perspektivlər haqqında ətraflı məlumat almaq, habelə fikir mübadiləsi aparmaq istəyənlər rayonda keçirilən regional ictimai müzakirələrə qoşulublar. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzi tərəfindən təşkil olunan tədbirin təfərrüatlarını əməkdaşlarımızdan öyrənək. Dünya İqtisadi Forumun 2017-2018-ci il qlobal rəqabətlik hesabatında Azərbaycanın iki pillə irəliləməsi ölkədə həyata keçirilən davamlı islahatların məntiqi nəticəsidir. Çünki pambıqçılıq, tütünçülük, fındıqçılıq, baramaçılıq, çayçılıq, sitrusçuluğun inkişafına kompleks dövlət dəstəyi, sənaye, agro və texnoparkların qurulması, turizm infrastrukturunun yaradılması bölgələrin inkişafını çox sürətləndirir. Şəki, Balakən, Qax, Qəbələ, Oğuz və Zaqatala rayonlarından olan sahibkarlar, bələdiyyə üzvləri və ictimaiyyət nümayəndələrinin iştirakı ilə keçirilən müzakirələr zamanı bu barədə danışıldı. Prezident Administrasiyasının sektor müdürü Elxan Mikayılov, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı və digər çıxışçılar ölkəmizdə aparılan iqtisadi islahatların uğurları barədə ətraflı məlumat verdilər. Strateji yol xəritəsinin icrası ilə bağlı açıqlanan yarımillik monitoring və qiymətləndirmə ilə bağlı hesabat da onu göstərir ki, regionların inkişafı istiqamətində qarşıdakı dövr üçün mühüm vəzifələr müəyyənləşdirilib. Şəki Zaqatala İqtisadi rayonun inkişaf perspektivləri mövzusunda təqdim olan prezentasiya iştirakçıların böyük marağına səbəb oldu. Bu tədbirin əsas məqsədi odur ki, Şəki Zaqatala İqtisadi rayonundakı sahibkarlar, digər ictimaiyyət nümayəndələri, bələdiyyə nümayəndələrinin islahatlarla bağlı təklif və tövsiyələrini dinləmək, onların fikirlərini öyrənməkdir. Tədbirdə səslənən təkliflər isə çox şaxəli işi və əsas etibarilə strateji yol xəritəsinin bu bölgənin inkişafına verəcəyi töhfələri əhatə edirdi. Nigar Davudova, Vüqar Mirzəyev, Mehriban Əsədova, Bəhruz Liftəliyev xəbərlər.